1880-ci il bugün 20 yanvar tarixində Azərbaycanın ilk dəmir yolu vağzalı istismara verilir. Vaxtilə 3 stansiyadan Balaxanı, Suraxanı və Sabunçu stansiyalarından ibarət Azərbaycan bugün 3 iri beynəlxalq nəqliyyat dəhlizinin qovşağıdır. Olduğumuz bu nöqtə bizi ora, yəni Naxçıvana aparacaq ümumi uzunluğu 110 kilometrdən ibarət Horadiz-Ağbənd yolunun başladığı Horadiz stansiyasıdır. Horadiz stansiyasından çıxan qatarlar Mahmudlu, Mərcanlı, Sultanlı və Qumlaq stansiyalarına maniyyəsiz və sərbəst hərəkət edir. Oradan isə Mincivan və Həkəri stansiyaları olmaqla məqsəd və istiqamət birdir, yəni Ağbənd. Kilometrlik dəmir yolu təsəvvür edin. Bu yol bizi Araz çayı boyunca Ermənistan sərhədinə də yaparacaq. Hal-hazırda Horadiz-Ağbənd dəmir yolu xəttinin 104-cü kilometrində inşa edilən tunelin ərazisindəyik. Burada inşa edilən tunelin uzunluğu 677 metrdir. Standartların tələblərinə uyğun olaraq tunelin hər tərəfində 60 metr aralıq ilə gizlənc yerlərin tikintisi nəzərdə tutulub. İnşa edilən tunelin qabarəti gələcəkdə dəmir yolu xəttinin elektrikləşməsi üçün də imkan verir. Tuneldə qazma işləri partlatma üsulu ilə həyata keçirilir. Açılmış qaya səthi, qaya botları, hörgütirləri və püskürtmə betonla bərkidildikdən sonra tuneldə qazma işləri giriş və çıxış olmaqla hər iki istiqamətdə davam edir. Qayaların partladılma prosesi müxtəlif mərhələlərdən keçir. Düyməni basırıq, qurğu işə düşür və divarlarda dəliklər yaradılaraq onların daxilinə partlayıcı maddə yerləşdirilir. Demiryolu giriş aynasında kontrollü patlatma yapacaktır. Bütün birimlere önemli duyurulur. Ve budur, patlatma anı başlayır. Tunel hazırda 411 metr uzunluğunda qazılıb. İşlərin tamamlanması iyul ayına planlaşdırılır. Tikintinin bu qədər sürətlə aparılması isə işçilərin zəhmətidir. Ağbənd stansiyasının tikintisində sizin də əməyiniz var. Necə hissi tarixi anların bir parçası olmaq? Çox böyük bir hissi. Mən 6 yaşında buranı tərk eləmişdim. 30 ildən sonra öz torpaqlarımızda dəmir yolçu olaraq, bu layihənin bir parçası olaraq İşte şirketin böyük qürur hissini keçirirəm. Bəli, həqiqətən də burada olmaq qürurdur. Çünki olduğumuz hissədən baxdıqda... Məndən arxada Ermənistan ərazisi yerləşir. Yəni Azərbaycanın əsas hissəsini onun bölünməz hissəsi olan Naxçıvanla birləşdirəcək 42 kilometrlik yol. Dayandığım bu nöqtə isə Azərbaycanın əsas hissəsinin sonuncu dəmir yolu stansiyası olacaq, Ağbənd stansiyasıdır. İnanırıq ki, bir gün qatar... Ağbənd stansiyasından çıxaraq Naxçıvanda Salaməlik stansiyasını salamlayacaq. Zəngəzur dəhlizi 1970-1980-ci illərdə hələ nisbətən sakitli olan dövrlərdə fəaliyyət göstərirdi. Bu yolların hər bir poladını əzbər bilən, bir zamanlar Qərbi Zəngəzurdan keçən dəmir yolunun maşinisti Elxan Məmmədov deyir ki, keşməkeşli vaxtları çox olub. Yəni daşlandığımız, güllə atıldığımız, yolda qabağımızı kəsib saxlamalar. Elə olub bir stansiyada 8-10 saat gözləmişik ki, nə vaxtsa yol açılar, qatarı bıraxarlar, gedərik mənzil başına. Ona görə də o vaxtları çox əzablı olubdu. Yollar gün aşırı bağlanırdı, bəzən bir-iki poiz bir qatar bıraxıb yenidən çəkib bağlayırdılar. Ermənistan hər zaman öz agresiv hərəkətləri ilə nə isə nail olmaq və yaxud da bizi qorxutmaq istəyirdi. Ermənilər bu yoldan istifadəmizi məhdudlaşdırmaq üçün hər cür üsula əl atıblar. Bütün çətinliklərə rəğmən doğma torpaqlarımızdan keçərək vətənə qovuşmuşuq. Yenə də qovuşacağıq. Bütün əngəllərə rəğmən. Açılsa inşallah ilk özüm gedəcəm. Açılan günün ilk qatarını mən özüm aparacağım, söz vermişəm. Canlı əfsanələrimiz olan maşinistlərə göstərmək istəyirəm ki, o zaman nə zülümlərlə geçib gəldiyimiz yolları indi necə sərbəst, necə rahat gedib gəlirik. Buradan sonuncu qatar 1992-ci ilin aprel ayında keçib. Ancaq yenə də keçəcək. Bu dəfə daha uzaq mənzillərə çatmaq üçün. Hansı ki, Ağbənddən çıxan qatar Naxçıvana, Naxçıvandan Türkiyəyə, Türkiyədən isə Avropaya çatacaq. İlham Vəliyev, Nəzrin Hüseynzadə, Xalid Əliyev, Ağəli Rəhimov, ASTV Xəbər.